بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق أجمعين بائس الأنبياء والمرسلين خالق السماوات والأرزين ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم مصطفى محمد صلى الله عليه وآله وسلم va alihi t tayyibin taherain al-masumin vallanaatullahi ala a'da'ihim ajma'in min al-ana ila qiyami yawmiddin insaniyyetin edemlerindən biri danışıq mədəniyyətidir danışıq üslubudur bir var insanın rəftarları bir də var insanın danışıqları. Yəni insanın dostu ilə rəftarı, danışığı necə olur? Xanımı ilə, həyat yoldaşı ilə necə olur? Atası ilə, anası ilə rəftarı necə olsun? Bir insan bunlara fikir verməlidir, bu rəftarlarına fikir verməlidir. Bir də insanın danışığı necə olmalıdır? Danışanda necə danışmalıdır insan? İnsan fərqli şəraitlərdə, fərqli situasiyalarda fərqli təsirlərə düşür. Fərqli üslublarla danışa bilər, fərqli sözlər, fərqli kəlmələr seçib danışa bilər. Sevinəndə necə danışmalıdır insan? Qəzəblənəndə necə danışmalıdır insan? Qəmgin olanda necə danışmalıdır insan? Zarafat eləmək istəsə biri ilə, o zarafatı necə eləməli idi, necə danışmalıdır, bunlara çox fikir verməlidir, insanlar üstündə çox diqqətli olmalıdır. Fəqirlə danışanda necə danışmalıdır, bir zənginlə, bir varlı insanla münasibət qurduqda o varlı insanla, zəngin insanla necə danışmalıdır? Buların hər birinin öz ədəbi var öz üslubu var. Hansı şəraitdə, hansı üslubla danışmalısan? Qurani-Kərim bəzi üslubları bizə təqdim edir. Allah özü bizim üçün bəzi üslublar təqdim edir, yollar göstərir bizim üçün. 1-ci üslub, 1-ci xüsusiyyət ki, insan danışanda ona riayət etməlidir. Allah belə istəyir bizdən. Buyurur Elm və ağahlıqdır. İnsan danışanda elm və ağahlığa riayət etməlidir danışan insan. O sözü ki danışırsan, o mövzü ki o mövzunu sən danışırsan, onun barəsində gərək məlumatın olsun. Yəni məlumatın olmayan şey barəsində gərək danışmayasan. O danışıqdansa sükut eləmən yaxşıdır danışdığım məsələ barəsində görək əvvəl özünün xəbəri olsun, özünün məlumatı olsun. Sadə bir məsələ deyil bu məsələ. Yəni mən bir şey barəsində əgər çox məlumatım yoxdusa, Allahın bizə tövsiyəsi budur ki, çox məlumatın yoxdusa heç danışma ən yaxşısı o şey barəsində. Çünki biz ola bilərik buna sadə baxa bilərik, amma şeytan buna sadə baxmır. Bu şeytanın hiylələrindən, şeytanın tələlərindən biridir. Necə şeytanın məsələn bir nəfəri bir naməhrəmə baxdırması şeytanın hiləsidirsə, bir harama, günaha salmaq şeytanın hiləsidirsə, bilmədiyin şeylər barəsində insanı danışdırmaq da şeytanın hiləsidir. Şeytan çalışır İnsanın məlumatı olmayan şeylər barəsində danışdırsın. Allah da bizə xəbərdarlıq eləyir, bizə əvvəlcədən məlumatlandırır ki, bu şeytan işlərindən də, bu işlərdən geri çəkinəsüz. Allah buyurur, şeytan sə yenilir. Yəni cəhd eləyir, sə göstərir. Sizə təlqin eləsin, sizə Və səsləsin ağahlığınız olmayan, məlumatınız olmayan, xəbəriniz olmayan şeylər barəsində sizləri danışdırsın. Yəni o sözləri danışasan ki, onun barəsində sənin məlumatın yoxdur. Şeytan bunun üstündə çox ciddi səy eləyir. Bu çox ciddi bir məsələdir. Allah bunu görün nə qədər ciddi bir məsələdir ki, Allah bunu götürüb Quran Quran ayəsinə daxil elayıb. Qurani-Kərimə daxil eləyib. Bu mövzudan ötürü Allah bir ayə nazil eliyib. Yəni Allah istəyirsə desin ki, şeytanın hiyləsi ancaq 5 dənə, 10 dənə beynimizdə özümüzün müəyyən elədiyimiz o şablon olmuş hiylələr deyil. Bu özü də şeytanın hiyləsidir. Bu mövzuda da fikir, fikir verməli, diqqətli olmalıyıq. Şeytan bu işi görəcək, Allah da xəbərdarlıq edir. Buyurur, innəma yəmrüküm bi-sū'i vəl-fahşā şeytan nəni buyurur əvvəl sizi pisliyə əmr eləyir əvvəli addımı şeytanın budur ki əmr eləyir pisliyə tərəf bundan sonraki mərhələ nədir arxasıca buyurur və entəqulu alallahi mā lā ta'lamun sizi pisliyə əmr eləyəndən sonra sizə təlqin eləyir o şey danışasuz ki Xəbəriniz yoxdur o şey barəsində. Allah dey bunu şeytan edir sizin üçün. Sizə təlqin edir. O şey danışdırır ki, məlumatınız yoxdur o şeyin barəsində. Xəbərin olmayan bir şey barəsində başlayırsan nisbət verməyə, başlayırsan fikir bildirməyə, mövzuyə giriş eləməyə, mövzuyə müdaxilə eləməyə. Bu şeylərdə diqqətli olmalıdır insan. Danışanda görək bildiyi şeyin barəsində danışa Hələ hər bildiyini də da, insan danışar ya danışmaz, o da bir başqa mövzudur. Hələ ki mövzudur ki, insan danışanda bildiyi şeyə görə danışsın. Elə bir mövzudan danışır ki, məsələn onun barəsində bir xəbəri yox, məlumatı yox. Onun bunun ağzından nəsə eşidib üç üç kəlmə ilə, beş kəlmə bunla və yaxud girib məsələn sosial şəbəkədən hardansa nəsə bir şey öyrənib, oxuyub özünün elə bir ciddi bir məlumatı yoxdur. Başlayır onu danışmağa. Allah deyir, çox məlumatın yoxdusa fikir sahibi kimi mövzunu aparma. O barədə çox fikir bildirmə. Məlumatı olmayan bir məsələ barəsində çox danışma. Ya hansısa məsələdir, görsən o məsələni dəqiq bilmir, amma götürür ki, məsə nisbət verir. Kimisə barəsində nisbət verir. Heç məsələnin özündən xəbəri yoxdur. O məsələ iki nəfərin, başqa bir iki nəfərin arasında baş verib. Və cəmiyyətdə də bu şeylərin üzərindən insanlar arasında çox qəlb qırılmaları, çox kin, küdurətlər, münasibətlərin pozulmalarına gətirib çıxardan məsələlərdən biridir bu hissəsi. Ki, i̇ki nəfərin arasında bir hadisə baş verib, başqa birisi gəlir onu müdaxilə edir. Bu Allah deyir: "Sən əgər məlumatın yoxdursa, heç kəsə nəyinsə barəsində bir şey nisbət verib danışma. Allah deyir bu şeytan işlərindəndir." Qurani-Kərimdə çox maraqlı bir ayə var. Hzrət Nuh barəsindədir. Allah Hzrət Nuhun hadisəsini danışır və o hadisənin içində çox maraqlı bir hissəsini bizim üçün nəql edir ki, Hzrət Nuh başa düşəndə ki, artıq oğlu bundan ayrılır və oğlu Nuhla bir yerdə Nuhun hədəfinə tərəf getmir və dağa çıxıb, nə bilim, başqa şeylərə pənah aparır. Nuhun Allahına pənah aparmır. Və başa düşəndə ki, o tufan Nuhun oğlunu aparacaq, götürəcək o tufanın oğlunu. Allaha dedi ki, "Rəbbim, in nebni min əhli." Dedi Allah bu vladım, oğlum mənim əhlimdəndir. Bu mənim əhlimdir. Oğlum mənim əhlimdəndir. Nizat ver ona. Çünki tufandan qabaq Həzrəti Nuhla Allahın söhbəti, danışığı belə olmuşdu və Allah vədə vermiş ki, Nuh sənin əhlindən olan heç kəs zərər görməyəcək. Sənin əhlün bu tufandan zərər görməyəcək. Həzrəti Nuh ona görə Allah'a dedi o sözü ki, ilahi bu mənim əhlimdəndir. Amma bilirəm ki, artıq bunu tufana aparacaq. Allahdan xitab gəlir ki, Nuh o sənin əhlindən deyil. Bura qədərini biz bilirik, amma bundan sonra Allah elə bir söz buyurur Hz. Nuh'a. Ondan sonrası çox qəribədir. Allah buyurur: "Fəla tes'enni" Nuh'a buyurur. Buyurur: "Fəla tes'enni ma laysa ləke bihi ilm." Buyur Nuh. Məndən bilmədin şeyi istəmə. Bilmədiyin şeyi məndən istəmə. O şey barəsindəki məlumatın yoxdur, məndən istəmə. Yəni xəbarın olan şey barəsində danış. Hzrət Nuh-a tövsiyəs edir Allah. Sən hardan bilirsən ki, o sənin əhlündir, əhələndir? Bilmədiyin şey barəsində məndən danışdın. Allah deyir, bildiyin şey barəsində məndən danış. Bir dənə hədis var. Çox bu hədis İctimai münasibətlərdir. Cəmiyyət içindəki münasibətlərimiz üçün bizə çox vacib, çox lazımlı hədisdir. Və cəmiyyətimizə hava, su kimi lazım olan hədislərdən biridir bu hədis. Bu hədis onu göstərir ki, cəmiyyətdə bəzi insanların səfrlərinə görə təmiz insanların da etibarıdır. Bu çox böyük günahlardan əslində. Ki insan bir var fərdi günah eləyə özü bilər, Allahı bilər, Allah bağışlayar, bağışlamaz, Allahın rəhmətinə qalıb. Bir də var insan cəmiyyət içində günah eləyir. Bu bu çox təhlükəli bir və diqqət olunması məsələlərindəndir ki, insan cəmiyyət içində bir iş görür, bir əməl eləyir və o əməl səbəb olur, o yavaş-yavaş sünnəyə çevrilir bir növ, bir qaydaya çevrilir. Səf qaydalar başlayır cəmiyyət içində ayaq tutmağa, yerməyə. İnsan bu işlərində çox fikir verməlidir ki, bəzi insanların səfrlərinə görə yaxşı insanların etibarı gedir. Artıq cəmiyyət yaxşı insanlara da inanmağa, inanmaq istəmir. Hədis onu buyurur ki, Çox qəribə və çox maraqlı hədislərdəndir. Buyurur insan danışanda, görür İmam nə deyir ha? Buyurur insan danışanda, görün danışmağın nə qədər məsuliyyəti var. Bu məsuliyyəti, bu yükü, bu ağırlığı hiss eləyək üstümüzdə bir söz danışmaq istəyəndə. İmam buyurur insan danışanda hətta 1 faizdə, 1 faiz ehtimal versə ki, bu danışdığı söz düz söz deyil. 1% faiz, yəni bir söz danışacaq. Bilir ki 99% buduz sözdür. Amma ola bilər 1% bu düz olmıya. Bu söz düz söz olmıya. İmam buyurur o sözü danışma. Əgər ehtimal verirsən ki 1% də olsa o söz düz söz olmıya. Yalan olduğuna görədi, yəni yalan danışmış olarsan və yalan danışmaq günahdır. Xeyr. İmam bunu üçün demir bunu. Niyə İmam buyurur 1 faizdə ehtimal versən ki, o söz düz deyil, danışma. Arxasıca buyurur, bir söz danışmaq istəyirsən, hətta indi mən faiz ətibarilə özüm faizi qoyuram da, İmam orada faizlə deməyib. Hə, sonra məsələn buyurur ki, bir söz danışmaq istəyirsən, 90 faizə ehtimal versən ki, düz sözdür, 10 faizə ehtimal verəsən ki, ola bilər düz olmasın. O sözü danışma. İmam buyurur: "La taqul ma la ta'lam." O şeyçi bilmirsən demə. Niyə? Niyyəsinə baxın, çox dəqiq. Buyurur: "Fattut, fattut ta'am bi ma ta'lam." Ona görə ki, buyurur, sonra düz danışanda kimlərsə cəmiyyətdə cəmaat o düz danışanlara da inanmayacaq ona görə. Buyurur, əgər sən danışdığın sözdə bir zərrə ehtimal versən ki, düz deyil, danışma. Ona görə ki, sən belə danışanda və o söz yalan çıxanda, cəmiyyət içində kimsə aldadılanda, sabah düz danışan insanlarda danışanda cəmiyyətdə insanlara etibar qalmadığına görə düz danışanlara da inanmayacaqlar. Yəni sən nəinki tək özün fərdi günah eləmirsən, sən səbəb olursan Cəmiyyətdəki düz danışan insanların da sözünə insanlar inanmasınlar. Necə bir nəfər məsələn birindən borc götürür, qaytarmır. O adam səbəb olur ehtiyaclı bir insana kiminsə borc verməməsinə. Çünki bu götürdü, qaytarmadı. Bir ay sonra bir başqasının həqiqətən ehtiyacı olacaq amma o etibar itdiyinə görə o adam ona borc verməyəcək. Onun səbəbkarı onu götürüb qaytarmayan oldu ki, sabah həqiqətən ehtiyazlı bir insan borc almağa insan tapmayacaq cəmiyyətində. Söhbət insanların bu etibarının itməsindən gedir ki, imam deyirsən, bu işi görmə. Düz danışan adamlara qarşı da insanlar bədbin olacaqlar. Yaxşılıq eləmək istəyən insanlar da yavaş-yavaş insanlara qarşı bədbin olacaqlar. Bu birinci xüsusiyyət, ikinci xüsusiyyəti inancdır. Bu da çox mühümdür. Danışanda insan gərək inandığı şeyləri danışsın. Bu nə deməkdir? Bir neçə dəqiqə mən bir balaca açım bu bunu. Adam gərək öz danışdığı sözə əvvəldə gərək özü inansın öz danışdığına. Sonra bir başqasının qarşındakına inandırmağa çalışsın. Düz söz danışa bilərsən. Amma o düz sözə sən özün nə qədər inanırsan, bu bir başqa məsələdir. İnsanın düz danışması o demək deyil, danışdığına inanır. Həm düz danışmalısan, həm danışdığına inanmalısan. İmanın və əqidən olmalıdır öz danışdığın va. Allah buyurur peyğəmbərə: Quranda maraqlı ayələrdən də bu mövzu ilə bağlı. Buyurur peyğəmbər munafiqlər danışırlar sənin yanında. Peyğəmbərin yanında danışırlar. Allah deyir o danışanlar, indi bənziləri munafiqdılar. Allah deyir peyğəmbər o munafiqlər sənin yanında danışırlar. Allah görə necə böyük ağır kəlmə işlədir. Buyurur vallahi yeşhədu innal munafiqin lakazibun. Buyurur vallahi -al Allah bilir ki Allah şahid etdi ki, onlar yalançıdırlar. Dey peyğəmbər, onlar danışırlar, amma onlar yalançıdırlar. Nəyinki danışdıqları söz yalandı. Yox, peyğəmbərin yanında danışan munafiqlər yalan danışmırdılar ki. Demirdilər ki, məsələn Allah yoxdu ya yəni, nəm gəlib hansısa bir yalan sözlər danışsınlar. Peyğəmbərin yanında danışan munafiqlər düz danışırdılar. Danışdıqları söz düz söz idi. Amma danışdıqları o düz sözə zərrə qədər də inanmırdılar özləri. Bu mühüm məsələdir. Ola bilər bir nəfər İmam Zaman ağadan danışsın. İlahi İmam Zaman avanın zohurun təcilidir. Amma özünüz Zəhrəyə qədər iman inamı, inamı yoxdur. Doğrudan da İmam Zaman əleyhissalam zuhur eləyəcək. Onun danışdığı düz söz. Allah buyurur, "Ləkəzibun", yalan yalan danışır. Özü inanmır İmamın zuhuruna, amma İmamın zuhurundan danışır. Özü məsələn xanım Zəhrayə olan zülmün pis olmasından danışa bilər insan. Yalan danışmır ki, doğrudan da xanım Zəhrayə zülm eləyiblər imam Hüseynələ sallamız zülm eləyiblər. Bir nəfər bunu danışa bilər ki, Hüseyn məzlumdur, Hüseynə zülm elədilər, Hüseyni ətşan öldürdülər. Bunlar hamısı düz sözlərdir. Amma məsələ bir söz nədir? Məsələ budur ki, bu danışdığı düzdürsə, hər şey qaydasındadır. Məsələ budur ki, insanlar baxmalıdılar ki, bu danışan adam görəsən bu danışdığı sözlərin neçə faizinə özü inanır? Ordan da Sən özün inamlısan, ümiyyətlə o sözlərə. Ki inamlısan, həyat tərzün də bilinir. İnsanın həyat tərzi, insanın əməlləri içinin güzgüsüdür. Nə edirsənsə, üçün odur. Bu bizim sözümüz, mənim sözüm deyil ki. Allah Qurani-Kərimdə buyurur: Hər kəs öz şəkiləsi qədər əməl eləyir. Şəkli, yəni içinin şəkli, xasiyyətinin şəkli. Allah deyir, hər kəs içi nədirsə, əməli odur. Danışanda bərbəzə qatmaq olur, amma əməldə onu heç nə eləmək olmaz. İçin, içimiz nə qədərdirsə, əməlimiz də o keyfiyyətdə, o qədərdir. Allah dedi, munafiqlər yalan danışırlar. Danışdıqları söz yalan deyil, iddiaları yalandır. İnsan bir şeyin iddiasını nəliyə bilər? O elədiyi iddia düzdür, amma iddiasının özünə ki inanmır, iddiası yalandır. İddia elədiyini inanmır. Quran görün necə bu mövzuyə təhkid eləyir. O məsələni ki izhar edirsən, o məsələni ki iddia edirsən, ona görə inanasan. Qalətin ə'rab amanna, cəld bəziləri deyirlər ki Peyğəmbərin yanına ki, Ya Rasulullah, biz iman gətirdiyik. İzhar eləyir ki, imanım var. Allah nədir? Allah deyə yalan danışırlar. Düz danışmırlar. Qul, lem tu'minu, demə sizin imanınız yoxdur. İman, yəni inanc, yəni aqida Bəs nələri var? Buyurur və lakin qulu əsləm na. Dünyə İslam gətirmişik. İman gətirməyin iddiasını eləmə. İslam gətirməyin iddiasını eləyə bilərsən. Bu iddia düzdür. Amma demə iman gətirmişəm. O iman inanc əsasında olmalıdır ki, o iddiyaya inanmırsan hələsən. Hələ o həddə gedib çatmamısan. Baxım bir dənə sual verim. Maraqlı ayələrdən də Qurani-Kərimdə Allah özü də sual verir ayədə. Allah Qurani-Kərimdə buyurur: "Əlem ye'lem bi'anne Allah yara." Buyurur ki, məgər insan bilmir ki, Allah onu görür. Çox maraqlı ayədir bu ayə. Allah sual verir insana. Mənə, sənə, hər kəsə Sualı budur ki, məgər sən bilmirsən ki, mən səni görürəm. Sual budur. İndi gəlin cavab verək. Məgər biz bilmirik ki, Allah bizi görür. Biz bilirik. Yaxşı, onda bizim bildiyimiz şeyi Allah niyə deyir? Allah bilir ki, biz bilirik, Allah bizi görür. Onda niyə sual verir ki, bilmirsən, Allah səni görür? Axı bilirəm, bilirəm Allah məni görür. Allah onu deməs etmir. Allah deməsə ki, bilirsən mən səni görürəm, amma inanmamsan ki, mən səni görürəm. Bildiyinə inanmamsan. Əgər insan inansaydı ki, Allah məni görür, xəta niyə eləsin? Günah niyə eləsin? Gibət niyə eləsin? Töhmət niyə vursun? Birinin əbrunu niyaz? İnsan inansaydı ki, qiyamət var. İnanmaq Demən yox. Qiyamət var, düzdür, bəli. Amma inanırıq ona, əməlimiz o inandığımız qədərdir. Nə qədərinə inanmışıqsa, o qədər imanımız var. Allah da bilir ki, biz inanmamışıq, o bizi görür. Necə ki, biri İmam Səccad əleyhissalamın yanına gəldi və dedi, "Günah nə itiraf eləyirdi?" İmam dedi ki, o otağda məsələn 5 yaşında uşaq olsaydı sən o günah eləyərdin. Dədə yox, eləməzdim. O uşağın yanında ayıbdır. İmam dedi ki, sən Allahı o 5 yaşında uşaq qədər də görmürsən, hesab eləmirsən. Yəni o 5 yaşında uşaq görür, həyəyənirsən desən, yox uşağın yanında ayıbdır bu işi görməyim. Amma Allah görür ondan həyəyə eləmirsən və demirsən ki, ayıbdır. Allah görür axı səni. Allah görür məni. Allah da bu sualı verir ki, sən inanırsan ki, mən səni görürəm? Kinayə ilə deyirdi. Yəni deməsin, inanmırsan mən səni görürəm. Bəzi təfsirlərdə Züleyha xanımın hidayət olmasının səbəblərindən biri kimi bu inanca olan həyəsini göstəriblər. Öz batil inancından söhbət gedir hələ. O yerdəki Həzrəti Yusufə o günahı təklif elədi, onu günaha dəvət elədi və Həzrəti Yusufun gətirdiyi dəlillərdən biri bax bu, bu idi. Həzrət Yusuf dedi, mən bu işi sənlə görə bilmərəm. Dedi, niyə? Dedi, çünki mənim Rəbbim görür. Bax inanıb və ona ki Allah görür məni. O sözü deyəndə o da bütövlə ibadət edirdi. Onda otağında öz bütü var idi. Onun da Öz bütünə batil inancı olsa da belə, öz bütünə hörməti var idi. Dedi: "Doğruna mənim də Allahım məni görür, götürdü bir örpəng götürdü, apardı öz bütünün üstünə örtdü ki, qoy mənim Rəbbim də, mənim ibadat elədiyim varlıq da məni bu vəziyyətdə görməsin." Bəzi təfsir alimləri deyirlər ki, Züleyxanın hidayətinə səbəb öz batıl rəbbə olsa da belə ondan həyə etməsidir. Yəni Allah insan Allahdan həyə eləsə, axır əvvəl hidayət olacaq. O həyə onu hidayət eləyəcək. Bir yerdən gəlir Allahdan olan bağları, ipləri insan qırmasın. Ona görə bu çox mühümdür ki, insan danışdığı sözə inansın. Allah da bizə deyir, əqidəmiz var, inancımız var, mən sizi görürəm. Bəzən insan özü danışdığı sözə özü inanmır. Olur o belə şeylər. Bir sözlər danışır, heç öz, özü danış inanmır o öz danışdıqlarına. Amma danışır. Muaviyanın yanında indi adamlar var idi də. Özünə layiq adamlar. Onlar bilirdilər ki, Muaviya bu məqamın sahibi deyil. Əmras Muaviyanın yanındaydı. Muaviyan tərəflirdi lə hey təriflirdi. Əməs Əmras özü öz tərifinə inanmırdı. Özü də bilirdi ki, Muaviya o tərifin sahibi deyil. Muaviya o tərifə layiq adam deyil. Bilirdi Əmras onu, amma bilirdi o deyil. Amma yenə danışır. Yəni özü inanmırdı heç o tərifə. Bir gün bir söhbətləri var. Muaviya dedi ki, Əmras yadındadır, Səffein döyüşündə məni aldatmaq istiyirdin sən. Mənim üçün hiylə qurdum, Əmrasa dedi. Sən çox hiyləgər adamsan. Sən mənə hiylə qurmuşdun. Düdü nə vaxt? Düdü o vaxt ki, istiyirdim mən Əli ilə bircə meydana çıxım. Mənə deyirdin ki, çıx Əli ilə vuruş. Mənə hiylə qurmuşdunsan. Məni Əli ilə vuruşmağa çıxartmaq istəyirdin, dedi cənab xəlifə. Mən hilə qurmamışdım, hilə şətətməmişdim. Əgər ölsəydiz də, öldürülsəydiz də, hər ikisində siz cənnətə gedəcəydiz. Deyir Muaviya gülməyə başladı özü. Dedi bu hildən ordakı hilələndən böyükdür. Dedi niyə? Dedi sən ikimiz də biliriksən ki, mən orada ölsəydim də, öldürülsəydim də cəhənnəmə gedəcəydim onu biz kimizdə bilirik. Yəni o tərif ki, mən deyirsən, ölsən, öldürünsən cənnətə gedəsən, biz kimizdə bilirik ki, mən hər ikisində cəhənnəmə gedəcəm. Yəni adam öz öz tərifinə inanmır. Özü də bilir ki, bu belə deyil. Bəzən insanın dili deyir, amma qalbi yəqinə çatmayıb. Həsən bəsrî Cəmal döyüşündə Hz. Təhənnə ilə salamın yanında idi. Aliyinin yanında vuruşmağa gəlmişdi. Amma bir bir balaca hadisələr baş verən kimi Həzrət Əliyə etiraz elədi. Bu bu şeylərin hamısının qəl, qəlbi tərbiyə etmək lazımdır, yoxsa imtahanlarda bunlar hamısı təkrarlana bilər və hamısı insanın başına gələ bilər. Tarix bizim üçün buna görədir ki, qəlbi tərbiyə eləyəsən bu şeylərin barəsində Həsən Bəsrə əzrətəlinin yanında dayanmışdı. Bir-iki dənə hiylədən sonra, fitnədən sonra açıq Quranları nizəyə taxdılar. Müəyyən o bəzi müqəddəs kitabdan, Qurandan istifadə elədi Muaviə və insanları onla aldatdı. Həsənə Bəsrə düşdü şəkildir ki, ki, Əli isə bizi kimləm vuruşmağa gətirmişəm? Bunlar namaz əhlidir, bunlar Qurana əhlidir. Sən gətirmisən biz Quran əhli ilə vuruşaq, namaz əhli ilə vuruşaq. İmam gördü da Həsən bəsrî elə bir əqidədədir ki, ona durub nəsə izah etməyə ehtiyac yoxdur. Burda gör sənin doğrudan da əqidən belədirsə, burda niyə durursan? Ged onların yanında durdu. Gör sən burada ola-ola onları haqq bilirsənsə, burda niyə durursan? Keç o cərgə o tərəfə. Yəni insan öz haqq hesab elədiyini şeyinə gələn yerinə çatsın. Əgər sən Əliyini tanımamansansa, Əliyini haqq hesab eləmirsənsə və hesab edirsən ki, Əli batil ola bilər, Əliyinin müqabilində dayananlar haqq ola bilərlər, ged o tərəfə, ged onların yanında dayan. Dili Əliyini imam kimi qəbul eləyir Həsənə Bəsrin. Yəni Həsənə Bəsridən həmin vaxt soruşsaydılar ki, imamın kimdir? Deyəcək də Əli amma o dil ilə iqrar elədiyinə imanın əqidəsi yox idi. Dillə dediyinə özü də inanmırdı. Harun Ər-Rəşid gəldi bir gün Fuzeylin yanına. Fuzeyl böyük, çox böyük əxlaq ustadı olub və əxlaq dərsi deyirmiş. Biraz qiyamətdən danışdı Fuzeyl, biraz ölümdən danışdı, biraz bu şeylərdən danışdı. Harun çox şiddətlə ağlamağa başladı. Harun ağladı. Harun erişlinin vəziri var idi. Gəldi, yaxınlaşdı, Fuzeylə dedi ki, bu nə sözlərdir sən danışırsan? Danışığığlu, fikir ver, Fuzeylə deyir. Harun müsəlmanların xəlifəsidir, bunun yeri cənnətdir. Sən bunun yanında cəhənnəmin nə danışırsan, əzabdan nə danışırsan? Bu cənnət əhli olan bir adamdır. Fuzeyl üzünü tutdu vəzirə, qayıtdı, dedi ki, sizin kimlər ilə bunu bədväxt edirib? sizin kimlərinin tərifidir elə bunu bu günə qoyub. İkinci xüsusiyyət budur, danışdığın sözə görə əqidən olsun. Və üçüncü xüsusiyyət insan gərək danışdığı sözü ədəblə danışsın. Hər düz sözü danışmaq insana o ixtiyarı vermir ki, insan istədiyi şəkildə, istədiyi formada onu danışa bilər. Düz söz danışsa da belə insan o düz sözü ədəblə danışmalıdır. Ona görə Allah bizə tوفيق versin, Allah bizə lütf eləsin ki, danışanda bu danışıq ədəblərinə riayət eləyə bilək. İlahi Pərvərdigar, sənə and veririk, izzətivə, əzəmətivə sənə and veririk. Ərhamər-Rəhiminli və sənə and veririk, veririk peyğəmbər və onun pak əhli beyti hörmətinə, İmam Zaman ağamızın zuhurunu təcil elə. İlahi, bizdən iltimas və dua istəyənlərin dualarını qəbul elə. İlahi xəstələrimizə şəfa, inayat elə. İlahi övladı olmayanlara əməli salih övladlar nəsib elə. İlahi pərverdigar, ölən günümüzə qədər bizlərə minnətsiz ruzi nəsib elə. İlahi bizim axır ağibətimizi xeyirli qərar ver. İlahi pərverdigar, bizləri elm və əməl ehlindən qərar ver. İlahi pərverdigar, vətənimizi, millətimizi yerin-göyün bəla asandan hifz elə. İlahibü vətənin keşiyində duran əskər və zabitlərimizi yerin göyün bəla asından həfs elə, İlahi şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə, İlahi İslam'a xidmət edənləri müvəffəq elə, İlahi İslam'a xidmət etmək üçün bizlərə taufiq və niyyət elə, İlahi Pərverdigara yadımızdan çıxan dualarımızı bizim baramızda qəbul elə, İlahi əxlaqımızı sən istəyən şəkildə islah etməyə də bizlərə taufiq və niyyət elə. İlahi günahlarımızın üstündən qələmi əf və çək. İlahi bağışlamamış bizi bu dünyadan aparma. İlahi elədiyimiz dualara, İmam Zaman ağamıza aminçi qərar ver və İmam Zaman ağanın zuhurunun bizim zamanımızda qərar ver. Assalamu aleykum və rahmetullah.